Hər kəs salam dostlar, bugün sizlərlə bərabər Vaqif Cavadovu kariyerinə yeridən başdan başlasaydı, FIFA'ya görə necə olardı? Bildiyiniz kimi, Vaqif Cavadovun oynadığı ən güclü klub Twente olubdu. İnşallah düz tələffüz edirəm. Bundan əlavə, bunu da bildirim ki, TikTok səhifəmizdən də follow eləmirsinizsə, edə bilərsiniz. Dünənki videomuz çox gözəl şəkildə tutdu. Videomuz həm YouTube'dan 200 izləndi, həm də TikTok'dan 10.000 izləyicini keçdi. İstədiyiniz qədər böyük bir video olacağını güman edirəm, çünki 7 sezon falan videonu çəkdim. İnşallah videonu bəyənərsiniz. Videoya keçmədən əvvəl like atıb kanalımıza da abunə olmağı unutmayın. İnanın ki, videonu bəyənəndə 2 saniyə belə vaxtınızı almır, ancaq mən bu videoları çəkəndə 4-5 saat vaxtım alır. Öncəliklə Vaqif Cavadovu Twente komandasında santrafor olaraq yerini düzəldirik. Mövqeyi gizli forvetdir, ancaq mən onu santrafor olaraq işlədəcəm, çünki həqiqətən qollara ehtiyacımız var. Tək başına gizli forvet olaraq da qol ata bilər, ancaq yenə də yəni santrafora olmalıdır. Mən əlavə ilk sezon sağ kanat olaraq işlətməyi planlayıram. Sağ kanat olub sol kanata bug edəcəm, yəni baxaq görə necə olur, məncə alınar. Potensialını çox az qoymuşam. 1-2 sezon artandan sonra məncə 90 falan ulaşa bilməyəcək. Yəni doğrucu real həyata uyğun etdim. Elə belə Ballon d'Or'lara baxacam, amma inanmıram ki Ballon d'Or qazanaq. Çünki 90 reytingi keçəcək qədər bir potensial qoymadım. Komandadan Twente'yə transfer edirik. Məncə komandaya çox yaraşdı. Daha deyirəm, sağ qanat verib sol qanat işlədəcəm. Bug'dan istifadə edirəm, çünki həqiqətən oyuncumuzun reytingi çox-çox aşağıdır. Yəni bir vaxtdan sonra ədalətsizlik olmasın deyə heç bug'dan da istifadə etməyəcəm. Transferləri göstərim. Mirandan transfer etdim, Buffon transfer etdim, Dagba'nı transfer etdim və bundan əvvəl Moraton transfer etdim. Gəldi sezon sonunda, ancaq sezon sonuna gəlməzdən əvvəl bunu deyim ki, 4 dənə Ballon d'Or adayımız var. Bunlar Messi, Lewandowski, Benzema və Ronaldo'dur. Və Ballon d'Or Ronaldo qazanır. Sonunu ligi 7-ci bitiririk. Xüsusi Hollandiya kubokunda biz ilk raundda uduzmuşuq. Konferans ligasında da qrupu 2-ci bitirərək playofflara çıxırıq. Ancaq konferans ligasını bir vaxtdan sonra uduzuruq. Bundan əlavə Vaqif Cavadov bombardirlər sırasına girmir. Gəldi ikinci sezona. İkinci sezonda tam-tamına 5 reyting qalxır. Yəni bu kanat bug'ından bir şeydi. Yoxsa heç burada belki 1-2 reyting qalxmamışdı. Bu Renat və Mahir videolarında olduğu kimi bir şeydi. O videolarda izləməmişsiniz də. Yuxarıda butondan keçişləri izləyə bilərsiniz. Renat videosu isə TikTok'dadır. TikTok'da birinci videomuzdan izləyə bilərsiniz. Reklam fasiləsi bitdiyinə görə davam edə videomuz. Etdiyimiz transferləri göstərim sizə. Alex Teixeira və Gedson Fernandesdir. Ballon d'Or adaylarını göstərim. Messi, Lewandowski, Benzema və sonda da Mbappedir. Ballon d'Or Mbappe alır. Gəldi sezon sonuna. Sezon sonunda ligi 3-cü bitiririk. Xüsusi Hollandiya kupasında yoxuq. Belə bunları da göstərim. Zaten yox idik. Keçən sezon bilmirəm nəsəncə 6-cı, 7-ci olduq. Yəni elə belə göstərəm ki, baxın, görün kimlər çıxıb konferansda Avropaya və Şampionlar Ligasına. Adamızdan çox verim sağlayan Alex Teixeira, ancaq Vaqif Cavadov da çox gözəl verimlərdən sağlayıb. Yəni yaşına və reytinginə görə çox normaldır. 3-cü sezonda Kerem Aktürkoğlu geri qaytarıq. Yəni çox mənasız temandır. Oyuncularımız durduğu yerdə heç bizlə müqavilə imzalamır, çıxır gedirlər. Cavadovda heç bir reyting dəyişimi yoxdur, ancaq həqiqətən çox yaxşı yüksəlir. Sezon Ballon d'Or'unu Mbappe alır. İnşallah burada Cavadovu da görmək istəyirik, ancaq yəni mən inanmıram. Gəldi sezon sonuna. Sezon sonunda komandamız 5-ci yerdədir. Komanda falan lazım deyil, ancaq uğurlar lazımdır. Uğurlar üçün də komanda lazımdır. Mənasız bir şeydir, neysə. Bu sezon Cavadov ön plana çıxır. 4 oyunda 15 gol, 1 asist edibdir. O pişi 16 verimi var və ondan əlavə də 77 reytingə qədər qalxıbdır. 4-cü sezon komandamıza Quaresma gəlir. Eduardo Quaresma çox yaxşı potensiallı stoperdir. Komandamızın son vəziyyətini videonu dayandıraraq izləyə bilərsiniz. Ondor adaylarımız Mbappe, Sancho, Osimhen və Nkunku'dur. Qızıl ayaqqabı ödülünü Vaqif alır. Final oyunu Hertha Berlin'dendi və tezliklə simülyasiya edirik və konferans ligini qazanırıq 3-1 üstünlüklə. Bombardirlər sırasında giririk axır ki 3-cü yerik, yəni çox yaxşı yerdir mənim fikrimcə. Asist kralı Gedson seçilir. Cavadov artıq dünyaya açılır, artıq o 83 reytingdir. Yeni komandamız Burnley'dir. Komandaya Pogba'nı gətirirəm. Celta Vigo'dan təklif gəlir, ancaq təbii ki də bunu da
reject edirik. Dostlar, deməliyim. Deməli dostlar, Ballon d'Or sıralamasında Jota, Mbappe, Salah və Haaland'dır. Ancaq bunlara baxdığım anda Arsenal mənə təklif atır və birbaşa Arsenal'a gəlirik. Arsenal'da vəziyyət bu durumdadır. Ondoru qazanan Salah olur. Bavariya ilə ikinci görüşümüz, birinci görüşümüzdə 1-1 olmuşdu. İkinci görüşümüz 3-2 ilə turu keçirik 16'da 1'i. Uğurla başarıya. İndi isə rəqibimiz Barcelona'dır. 1-1 birinci tur. İkinci tur isə penallaşma ilə, yəni bəxtə-bəxtə aradan çıxırıq. Gəldi yarı finala, yarı finaldayıq hal-hazırda. 2-1 birinci turu udmuşuq, ikinci turu isə 2-2 uduruq. Yəni 2-2 olur, bərabərlik ancaq turu başarılı şəkildə keçirib və final oyununa hazırlaşırıq. Və final görüşündə bir dənə qırmızı kartımız var, ancaq olsun birbaşa keçirik. Və final oyunun nəticələri 2-1 finalı uduruq və şampiyon biz oluruq. Şampiyonlar Liqası şampiyonu bizik. Və Cavad 86 reytingə qədər qalxır. Həqiqətən çox yaxşı gəlir Arsenal onun üçün. Çünki hal-hazırda əməlli büdcəmiz də var. Onu komandaya normal oyunçular acıyıq. Bu sezon 31 oyunda 18 gol 2 asist edir. Və bombardirlər sırasında var idi deyəsən birinci idi. Dostlar, mən PlayStation'da eyni hesab istifadə etdiyim zaman, yəni eyni hesabda digər oyunçular da yaradıram. Yadınızda isə Rəşad Sadıqov videom var idi. O videodan qalan bir rebuild oyuncusu Atletico'ya transfer olubdu. Öz-özünə yəni heç bir şey eləməmişəm, özü artıbdı. Elə belə alım dedim və komandaya qoşuram. Qalsın qıraqda bir zamin stoper Rəşad Sadıqov və Vaqif Cavadov yan-yana oynasınlar iki Azərbaycanlı dünyanın ən güclü klublarından biri olan Arsenal. Etdiyimiz transferlər Smith Rowe, Nkunku, Patrick Şiki göndərdi və bu ikisini aldıq təbii ki də. Çox qəşək fikir idi. Amma başqa transferlərdə heç bir şey yoxdur. 2-3-cü bitiririk. Ligdə o qədər də başarılı sayılmazdıq, amma yenə də qəşəng oldu. Yəni, həqiqətən ligin bəlkə də ən güclü kadrosu bizi yancaq yenə də qazana bilmirik. Bu da oyunun səhvliyidir mənim fikrimizə. Yəni, oyun deyəndə ki, simulyasiya olunur. Yəni, bu bir robot tərəfindən edilir. Bunu deyim ki, Vaqif deyəsən 86 reytingdən daha yuxarı qalxa bilmir. Potensialı bu qədər çatmışdı. Və dostlar, birbaşa Liverpool'u ışınlanırıq. Desəz niyə? Çünki Liverpool Cavadovu istəyir və biz də gəldik. Qurduğumuz komanda belədir. Pedri və Kamavinganı gətirirəm komandaya. Bundan əlavə 14 oyunda 9 dənə qolumuz atırıq və komandanın ən gözlü oyuncularından biri oluruq. Bütün basın Vaqif Cavadovdan danışır, hamımız Vaqif Cavadovdan danışır, deyir bu Azərbaycanlı kimdir? Bir daha Haaland alır Ballon d'Or və bunu da deyim ki, dostlar, deyəsən Arsenal yenidən komandaya qoşuluruq. Bəli, Arsenal'a təzdən gəldik. Arsenal əməlli başlı 200 milyona qədər bir pul verdi bizə, yəni bonuslarla bərabər. Və bu çox yaxşıdır. Arsenal'a yenidən gəldim, çünki Arsenal həm də formdaydı. Yəqin ki, bu sezon olacaq, çünki həqiqətən 86'dan yuxarı artıq qalxmır. Sezon sonu 4-cü bitiririk. Dostlar, məndən bu qədər. Heç bir Şampiyonlar Liqasında heç bir yerdə yoxuq. Həqiqətən simulyasiyanı ancaq may ayına edirdim. Əvvəl heç olmasa ortaları falan gətirirdim. Final oyununa görüşünə qədər sizlə bərabər belə baxa-baxa edirdik. Bunu deyim, alt açıqlama bölümündə TikTok səhifəm var. İ butonla da fərqli-fərqli videolarımız çıxacaq. Videonun sonunda 3 dənə, 2 dənə video, 1 dənə də kanalımız oradan da abunə olaraq bizə dəstək ola bilərsiniz. Çəkdiyim videolar həqiqətən 5 saatımı falan alır montajla bərabər. Bunu da deyim ki, əziyyətimin qarşılığını inşallah yaxında alıram. Məndən bu qədər. Özünüzə yaxşı baxın. Müğayyət olun. Sağ olun, salamat qalın.